Hörmətli Norm Semit səhifəsi izləyiciləri, xoş gördük sizləri. Daha əvvəldən elan etdiyimiz kimi canlı çəkiliş üçün qarşınızdayıq. Bugünkü canlı çəkilişimizin məqsədi həmişə olduğu kimi Semit istehsalının hər hansı mərhələsini işıqlandırmaq deyil. Bugün texniki məsələni işıqlandırmamağımızın səbəbi bizə daxil olan ismarıcılardır. Bizə kifayət qədər istər yeni ali təhsil müəssisələrindən məzun olmuş şəxslərdən olsun, istər yüksək peşəkar ixtisaslı mütəxəssislərimizdən olsun, bizə daxil olan ismarıcılara əsasən belə nəticə çıxardırıq ki, Norm Sementdə işə qəbul qaydaları, işçilərin inkişaf imkanları və yay təcrübə proqramları və digər əlaqədar məsələləri işıqlandırmağı özümüzə borc bilirik. Bu barədə daha ətraflı məlumatı bizə təşkilatı inkişaf üzrə mütəxəssisimiz Fuad Qəmbərov verəcək. Buyurun, Fuad. Hər birinizi salamlayıram. Həmkarım qeyd elədiyi kimi biz qısa bir məlumat vermək istəyərdik sizə, hörmətli izləyicilərimiz. Təbii ki, bu işə qəbul məqamları hər zaman vacib məqamlar olduğunu nəzərə alaraq insanlarımızın ən çox sual verdiyi bu məqamdır və əmək bazarında normunda çalışmaq istəyənlərin sayı da çox olduğunu nəzərə alsaq, həqiqətən bu çox maraqlı bir suala çevrilir. Biz qısaca şöbəmiz olaraq, ki, bir az sonra tanış görüntü olaraq da bu möhtəşəm komandanı siz görəcəksiniz. Və biz düşündük ki, qısaca belə sizə məlumat verir, hansı formada olur. Təbii ki, ilkin olaraq şirkətimizin müvafiq departamentlərindən tələblər bizə gəlir və bu tələblər təbii ki, bu və digər formada strateji ehtiyaclardan irəli gəlir, bu və digər formada işçi axınına irəli gəlir və s. Və təbii ki, işçi tələbi bizə yönləndirilir və bu işçi tələbi əsasında təbii ki, biz vakansiyaya çıxırıq və sizin bizim saytımızda, bizim Facebook ünvanımızda, bizim digər belə deyim, sosial şəbəkələrdə və təbii ki, müəyyən qurumların və müəyyən belə deyim, mühəndislik və digər sahələrlə olan portallarda bizim elanları görürsünüz. Və təbii ki, elanları gördükdən sonra müraciətlər başlayır və burada həmkarımın qeyd elədiyi məqam ortaya çıxır. Məsələn, belə bir bizə təkliflər gəlir və iradlar gəlir, bizim sizlərə baxılmır və s. Amma bu elə deyil. Məhz prosesin bu bölməsində biz nəzərinizi çatdırmaq istəyərdik ki, CV-lərin düzgün formada bizə yönləndirilməsində problemlər yaşanır. Başqa sözlə desək, xüsusən mövzu bölməsində bizim tələbimiz olur ki, məhz vakansiyanın adı qeyd olunsun. Lakin təəssüflər olsun ki, müraciət edənlər sadəcə CV olaraq yazırlar, sadəcə müraciət olaraq yazırlar və yaxud ümumiyyətlə heç bir şey yazmırlar və yaxud CV nümunəsi və CV sample deyə bir formada bizə göndərirlər və təbii ki, bu formada bizim sistem olaraq bunu çıxartmamız çox çətin olur. Və bu formada da iradlar formalaşır ki, bizim CV-mizə baxılmadı və s. Təəssüf olun ki, biz sizin CV-nizi ümumiyyətlə görə bilmirik ki, onu da biz seçə bilək. Və daha sonra təbii ki, uyğun olan CV-lər, yəni hansılar ki, düzgün formada yönləndirilib, düzgün formada hazırlanıb, bizə yəni əldə etdiklərimiz CV-ləri, sonra isə onları bir-bir baxış keçirilir, müəyyən ələmələrdən keçirilir və təbii ki, əldə olunan qısa siyahı, short list dediyimiz, daha sonra görüşlərə dəvət olunur, müsahibələrə dəvət olunur. Bu müsahibə mərhələsi də bir neçə mərhələdən ibarət olur. Təbii ki, ilkin olaraq insan resursları şöbəsi olaraq tanımağa çalışılır, daha sonra isə aidiyyatı şöbələr görüşür və lazım gəldikdə təbii ki, vəzifədən asılı olaraq rəhbərlik görüşür namizədlə və daha sonra isə nəticələrin emalı, biz görüşdüyümüz deyək, namizədlərlə nəticələrini emal edirik, qiymətləndiririk və daha sonra yekun qısa siyahımız hazırlanır, 3 nəfər və ya 5 nəfər və onların üzərində artıq müzakirələr gedir və təbii ki, iş təklifi olur və iş təklifi olandan sonra təbii ki, işə qəbul prosesi yekunlaşır və belə deyim, artıq onboarding dediyimiz proses başlayır, yəni əməkdaşın, deyək ki, şirkətimizə artıq alınması və s. Yəni, ümumi biz məlumat verməyə çalışdıq, bu şəkildə olur və burada incə məqam dediyim kimi əsas qırılma nöqtəsi olaraq sizin CV-lərinizin bizim mail ünvanına gəlməsidir ki, bilirsiniz, müəyyən korporativ qaydalara əsasən CV-lərin həcmində də müəyyən limitlər var. Ona görə qoyduğunuz şəkillərin həcminə də diqqət edin. Yəni, burada da bir problemlər çıxır. Yəni, sizin göndərdiyiniz ola bizim çox böyük həcmli fayl olur və o təbii ki, bildiyiniz kimi bizim təhlükəsizlik qaydalarına görə bizim bariyeri keçə bilmir. Bu formada da ola bilir və s. Dolayısıyla bu məsələlərdə çalışıb CV doldurma qaydalarına daha dəqiq
riayət edib bizə sevgilərinizi yönləndirməyinizi xahiş edirik. Belə, istəyərdim ikinci inkişaf imkanları barədə danışaq. Çünki şirkətimiz kifayət qədər progressiv və kifayət qədər bu məsələlərə əhəmiyyət və diqqət ayırır. Qısaca bizim inkişafla bağlı deyək ki, təlimlərimiz və digər məsələlərlə bağlı məlumat vermək istəyirəm. İlkin olaraq bizim ehtiyaclarımız müəyyənləşir işçilərimizlə bağlı. Bu, fərqli formalarda olur. Hər ilin sonunda keçirdiyimiz işçi fəaliyyətinin qiymətləndirməsi nəticəsində əsasən ortaya çıxır. Təbii ki, bunun paralel olaraq bizim həmkarlarımız bunu fərqli formada görüşlər nəticəsində də ehtiyaclar müəyyənləşir. Spesifik həmkarlara, əməkdaşlara tədqiq olunan təlimlər də olur. Rəhbərliyin, belə deyim, liderlik bacarıqlarını inkişaf elətdirmək üçün xüsusi proqramlar olur. Və təbii ki, digər sıravi işçilər üçün də olan proqram olur. Və təbii ki, bu ehtiyaclar müəyyənləşdikdən sonra işin təbii ki, maliyyə tərəfi gəlir. Və burada büdcə planlaması olur. Bu, dünya təcrübəsində fərqli formalarda olur. Bizdə də müəyyən formada biz bunu edirik və rəhbərin qərarından bir büdcə təsdiqlənir və təbii ki, bu büdcə əsasında bizim həmkarlarım bu məsələ ilə bağlı artıq planlama başlayır, hansı təlimlər olacaq və yəni, hansı büdcə çərçivəsində olacaq və daha sonra artıq illik təlim planı hazırlamağa başlayır. Və illik təlim planı hazırlayarkən təbii ki, burada müəyyən məqamlar nəzərə alınır. İşçinin vəzifəsindən tutmuş, sahəsindən tutmuş, onun ölkə daxili, ölkə xarici təlimlərə gedəcəyi barədə və daha sonra təbii ki, bu bölgü artıq müvafiq əməkdaşın təlimə və yaxud konfransa, sərgilərə gedəcəyi və yaxud biraz öncə qeyd elədiyim kimi hər hansı bir ümumiyyətlə liderlik proqramına və yaxud hər hansı bir ikinci ali təhsilə və yaxud hər hansı bir beynəlxalq sertifikata gedməsi artıq bizim təlim koordinatorumuz və aidiyyatı departament rəhbərliyi ilə qərarlaşdırılır. Və təbii ki, bu təcrübə mübadiləsini də əlavə etmək istəyərdim ki, biz Avropanın öndə gedən təşkilatları ilə əməkdaşlıq edirik sistemin sahəsində və bu sahə üzrə də kifayət qədər təcrübə mübadiləsi həyata keçirilir. Və təbii ki, bu təlimlər, yəni növbəti il, deyək ki, 2018-ci il, təlimlərin təbii ki, icrası başlayır və icrasında da təbii ki, müəyyən bir, o da ayrı bir proses olduğunu nəzərə alaraq, icra əsnasında təbii ki, müəyyən ayrı proseslər gedir, deyək ki, təşkili, aidiyyatı qurumlarla, təşkilatlarla, hətta rəqib zavodlarla danışıqlar gedir və o danışıqlar nəticəsində aidiyyatı üzrə ezam olunur əməkdaşlarımız, ölkə daxili təlimlərə gedir, müəyyən sertifikasiyalar alırlar və s. Və təbii ki, bütün bunların hamısının sonunda bir hesabatlılıq prosesi həyata keçirilir və bu hesabatlılıq bildiyimiz beynəlxalq normalar çərçivəsində olan, deyək ki, ingiliscə ifadə eləsə, return on investment anlayışı ilə deyək ki, gedən əməkdaşlarımıza xərclədiyimiz vəsait, qoyulan investisiya və onun şirkətə qazandırdığı formasında və yaxud işçinin vəzifəsindən asılı olaraq hesabat formasında və yaxud təqdimat formasında, yəni göndərdiyimiz, hər hansı bir təlimə göndərdiyimiz əməkdaşımız digər əməkdaşların inkişafı üçün öyrəndiyini bir seminar şəklində, fərqli-fərqli formalarda bu öz həllini tapır. Belə, qısaca bu iki proses haqqında sizə məlumat vermək istədim. Eyni zamanda bizim gənclər üçün, həmkarımın dediyi kimi, tələbələr üçün olan bir proqramımız da olur, yay təcrübə proqramı ki, bu da kifayət qədər təcrübədə görünən bir proqramdır. Bu proqram əsasən aprel ayından etibarən işıqlandırılır və hər birinizi aprel ayından etibarən bizim saytımızı təqib etməyinizi təklif və tövsiyə edirəm. Aprel ayından etibarən artıq elan olunacaq və ehtimal ki, aprel ayının sonu may ayının 15-nə qədər açıq elan olunacaq və sizin müraciətləriniz qəbul olunacaq. Və bu cari ildə də çox müvəffəqiyyətlə 18 tələbəmiz bizdə təcrübə keçdi. Ondan çox universitetdən olan 18 tələbəmiz və ölkə daxili və ölkə xarici, 2 ölkə xarici universitetdən, belə deyim, haradasa 8-10 daxili universitetdən, ölkə daxili universitetdən və kifayət qədər böyük bir biliyə və təcrübəyə sahib oldular və bu ildə sizi eynisi ilə bu proqrama dəvət edirik. Belə, bizim bugün indilik isə deyəcəyim bu qədər. Çox sağ olun diqqətiniz üçün. Həmkarımın da qeyd etdiyi kimi, bizdə işə alım prosesi
sosial şəbəkələr üzərindən aparılır. Yəni bunun üçün Facebook və Instagram-a müraciət etməkdən əvvəl Norm internet səhifəsini və yaxud Facebook və ya Instagram səhifələrində olan iş elanlarında qeyd olunan elektron ünvanına mail CV-nizi tərcümeyi halınızı göndərməyiniz kifayətdir. Təşəkkür edirəm, ümid edirəm ki, növbəti canlı yayınlarda görüşəcəyik. Bizi izləməyi unutmayın. Sağ olun.